Dayı bilmir ki, bunun dalının xırıltısını heç sən təhəmmül eləyənməsən, başıva dolan. Bunun yoncanın, gülün yeməyin xırıltısı var, başıva dolanır. O durəsizur, ulağın balası bir gün nənəsinə dedi, ay nənə, bu ədalətdəndir. Nə mənə qoyun quzu, o güllər var, onlar yeyir. Muşkarın da, aşqalın da, çör-çöpün də, ağıza batan, diş kəsməyənin də tökürlər sənlə mən, nənə bala biz. Ah, bu ədalətdəndir. Bu ulaq gördü, hər nə məntiqlə cavab verə, qoduq qanam deyil. Ha, bəzi adamı qandırmaq olmur da, başa salmaq olmur. Gərək gördü nə məntiqlə başa salanmır bu balasın ki, bala məsləhət budur. Qurban bayramı idi, gördü həyətdə xırıltı səsi gəlir, qoçu kəsirlər. Boğazdan qan gedir, nəfəs gəlmir, qoş xırıldayır. Qoduq nənəsinə dedi, nə xırıltıdır? Dedi, o yoncaların gülün yeməyin xırıltısı budur.